Avropa İttifakı Şurasının prezidenti Charles Michel Avropa İttifakının Cənubi Qafqazda sabitliyi və iki ölkə arasında normallaşmanı təşviq etmək səylərini inkişaf etdirmək üçün Ermənistan və Azərbaycan liderləri ilə sıx əlaqə saxlamağa davam edib. Bu barədə Avropa İttifakı Şurasının Ermənistan və Azərbaycan üzrə bəyanatında bildirilib. Qeyd olunub ki, liderlər 2023-cü il mayın 14-də Brüsseldə yenidən üçtərəfli görüşü razılaşdırıblar. Onların müzakirələri həmçinin 1 iyun 2023-cü ildə Şinyeuda keçiriləcəyi Avropa siyasi Birliyinin sammiti çərçivəsində Fransa prezidenti Emmanuel Macron və Almanya kansleri Olaf Scholz'la görüşlə də əhatə olunacaq. Liderlər həmçinin Brüsseldə üçtərəfli görüşləri zəruri olduğu qədər tez-tez davam etdirməyi razılaşdırıblar. Prezident Michel 2023-cü ilin oktyabrında Granada'da keçiriləcək növbəti sammit çərçivəsində Ermənistan, Azərbaycan, Fransa və Almanya liderlərini ikinci dəfə görüşməyə dəvət etmək niyyətində olduğunu ifadə edib.